Bismillahirrahmanirrahim. Salam, xoş gördük sizləri. Allah Teala ibadət itaətlərinizi, oruç namazlarınızı qəbul etsin. Bizim bugünkü qonağımız əziz və dəyərli Ustad Hacı Rahib əzizimizdir. Hacı, xoş gəlib, səfa gətirmişsiniz. Xoş gördük Hacı. Allah ibadət itaətlərinizi qəbul etsin inşallah. Biz Həzrəti Əli əleyhissalamın sonuncu vəsiyyətindən danışırdıq. Amma mən istəyirəm ki, bugün İnşallah birinci Quran-ı Kərimin tilavəti ilə bizi feyziyab eləyəsən. İnşallah. Ondan sonra inşallah biz mövzumuza qaydaq. Elə bunu da qoyuram buradan. Yaxşı görünürsünüz, baxın, tamdır. Mən. Ya Allah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن الذين قالوا ربنا الله ثم استقاموا تتنزل عليهم الملائكة ألا تخافوا ولا تحزنوا وأبشروا بالجنة التي كنتم توعدون نحن أولياؤكم في الحياة الدنيا وفي الآخرة ولكم فيها ما تشتهي أنفسكم ولكم فيها ما تدعون إن الذين قالوا ربنا الله ثم استقاموا تتنزل عليهم الملائكة ألا تخافوا ألا تخافوا ولا تحزنوا وأبشروا بالجنة التي كنتم توعدون نحن أولياؤكم في الحياة الدنيا وفي الآخرة ولكم فيها ما تشتهي أنفسكم ولكم فيها ما تدعون نزلا من غفور رحيم
ومن أحسن قولا ممن دعا إلى الله وعمل صالحا وقال إنني من المسلمين ولا تستوي الحسنة ولا السيئة ادفع بالتي هي أحسن فإذا الذي بينك وبينه عداوة كأنه ولي حميم وما يلقاها إلا الذين صبروا وما يلقاها إلا ذو حظ عظيم صدق الله العلي العظيم الحمد لله رب العالمين. Allahümme salli ala Muhammed ve ala Muhammed ve accil ferecehum. Hacı teşekkür edirik. Çox gözəl, çox əla. Bizim bu Ramazan gecelərində Kur'an'ı dinləmək həqiqətən insanın ruhunu oxşuyur. Bizə gözəl. Allah razı olsun sizdən Hacı. Allah cümləniz olsun. Teşekkür ederim. Əmirül Müminin əleyhissalam sonuncu vəsiyyətnaməsində, sonuncu vəsiyyətnamə deyəndə, yəni şəhadət yatağında ikən kağız qələm istəyir və orada sonuncu vəsiyyətnaməsini yazır. Nəhcül Bəlağənin də 47-ci məktubudur, məktublar bölməsində. Biz Mirzəfər ağa ilə bir neçə dəfə bu haqda danışmışıq, xüsusilə Həzrətin tövsiyə etdiyi ikinci bənd. Birinci bənd təqvadır. Buyurur ki, ya ey İmam Həsən, ey İmam Hüseyin, mən sizə vəsiyyət eləyirəm. Sonra buyurur, və bütün övladlarıma, və əhl-əyalıma və mənim məktubum kimə çatarsa, bax onlara mən vəsiyyət eləyirəm. Nəyi vəsiyyət eləyirəm? Bir, təqvalı olun. İki, işlərinizdə nəzm-intizamlı olun. Yəni, proqramlaşdırın işlərinizi. Biz bu haqda danışdıq. Sizin də əlavəniz olarsa, əlbəttə, həm təqva ilə bağlı, həm nəzmlə bağlı, təbii ki, eşidərik. Və gəldik, çatdıq üçüncüsünə. وَسَلَاحِ ذَاتِ بَيْنِكُمْ Sizə tövsiyə edirəm ki, aranızı düzəldin. İslah edin aranızı. Kin-küdrətləri aradan aparın, ixtilafları aradan aparın, vəhdətdə olun və möhkəm bir-birinizdən yapışın. Sonra bu sözü qüvvətləndirmək üçün Həzrəti Peyğəmbərin hədisinə istinad edir. Baxmayaraq ki, Həzrəti Əmirül Müminin öz sözü, öz kəlamı da elə bizim üçün mənbədir. Elə İmam Həsən, İmam Hüseyin, Həzrətin övladları və Həzrəti sevənlər, Həzrətə etiqadı olanlar üçün bir əsasdır, bir mənbədir. Elə deməsəydi də mən Rəsullahdan eşitdim, elə öz sözü kimi də desəydi, yenə də gözümüzün üstündə yeri vardı. Amma Həzrət orada Həzrəti Peyğəmbərin, İmam Əli Həzrəti Peyğəmbərin sözünə istinad eləyir və bu sözünü qüvvətləndirir daha da, əsaslandırır. Buyurur ki, فَاِنِّي سَمِعْتُ جَدَّكُمَا sallallahu aleyhi və aleyhi. İmam Həsən İmam Hüseynə buyurur, deyir, mən sizin cəddinizdən, yəni Həzrəti Peyğəmbərdən eşitmişəm ki, o belə buyurur, Səlahi zatil beyn əfdalu min amməti salati və siyam. Aranı düzəltmək, ixtilaflara son qoymaq, vəhdətdə olmaq
bütün namaz və orucdan əfsəldir. Bu çox ciddi bir sözdür. Yəni, o qədər önəmli bir məsələdir ki, Həzrəti Əmirül-Müminin Peyğəmbərin belə buyurduğunu buyurur. Deyir ki, Peyğəmbər buyurdu ki, bütün namaz və oruclardan üstündür. Mən indi Quran-ı Kərimin bəzi ayələrini sizdən istəyərəm. Ümumiyyətlə, həm silə-i rəhm barəsində, həm ixtilaflara son qoymaq və vəhdətdə olmaq barəsində, həm Peyğəmbərlərin vəsiyyətnamələri ki, vəhdətlə bağlı, bir olmaqla bağlı buyurduqları vəsiyyətnamələr, həm də qohumları axtarmaq məsələsi. Bu məsələlərdə istəyərəm ki, bir-iki ayə sizdən eşidim. Amma istəyirəm ki, bu ayələrə keçməmiş bir əhvalat danışım. Bu əhvalat nədən ibarətdir? İmam Sadiq əleyhissalamın öz tələbələrinə tövsiyəsidir bu. İmam Sadiq əleyhissalamın bir tələbəsi var idi, Müfəzzəl ibn Ömər. Onu çağırır yanına, buyurur ki, mən sənə bir qədər pul verəcəyəm öz malımdan. Sən hər hansı bir yerdə bizim şiələrimizdən kimsə, 2 nəfər, məsələn, maddi məsələlərlə bağlı problem yaranıbsa onların arasında, ixtilaf yaranıbsa, mübahisələr, mənim bu pulumu ödə və o mübahisəni həll et, sonlandır. İzə rəaytə beynə ithneyni min şiatina münazəətən fəftədihə min mali. İki şiə arasında, iki əhl-i beyt sevər arasında, yəni iki müsəlman arasında ixtilaf gördünsə, maddi ixtilaflar, onda mənim bu pulumla bu ixtilaflara son qoy, bu mübahisələrə son qoy, məsələni həll elə. Sonra başqa bir rəvayətdə deyilir ki, İmam Sadiq əleyhissalamın tərəfdarlarından 2 nəfər arasında mübahisə yarandı və Müfəzzəl ibn Ömər onları öz evinə dəvət etdi. Maddi məsələlərlə bağlı təbii ki, ixtilaf yaranmışdı. Müfəzzəl onları öz evinə çağırdı və məsələni aydınlaşdırandan sonra götürdü, onlara pul verdi və məsələni həll etdi. Sonra buyurdu ki, bu mənim pulum deyil. Bu İmam Sadiqin puludur ki, o mənə verib və mənə buyurub ki, əgər bu cür ixtilaf yaranarsa, sən mütləq bu ixtilafı həll elə, qoy bizim tərəfdarlarımız arasında, müsəlmanlar arasında ixtilaf yaranmasın və bu mübahisə dərinləşməsin, çünki bu kin qüdrət yaradan amildir. Bax, bu əhvalatın baş verməsi və imamlarımızın bu qədər önəm verməsi bu məsələyə, həqiqətən də bu məsələni nə qədər cəmiyyət üçün, insanlar üçün, ümumiyyətlə dünya və axirətimiz üçün nə qədər önəmli olduğuna işarədir. İstəyirəm acı o ayələr ki, məsələn, silə-i rəhm barəsindədir, Peyğəmbərlərin vəsiyyəti ilə bağlı məsələlərdir. Məsələn, Yaqub Peyğəmbərin vəsiyyəti, İbrahim Peyğəmbərin vəsiyyəti də var eyni zamanda. Həm də ümumiyyətlə bir olmaq, vəhdətdə olmaq barəsində o ayələri oxuyaq və yaxud bir neçə ayəyə işarə eləyək, ondan sonra inşallah. İnşallah, Hacı. Yox, avazla şey deyil. Bəli. Mən, Hacı, elə siz çox gözəl həqiqətən nöqtəyə işarə elədiniz. Bir ayə yadıma düşdü, darısı bir neçə ayə elə siz söhbət eləyərkən. Biri, Hacıcan, İsra surəsinin 53-cü ayəsidir. Bismillahirrahmanirrahim. Və qul li'ibadi yəqulullətī hiyə əhsən. Ey Peyğəmbər, mənim bəndələrimə denən ki, bir-birləri arasında yaxşı, əhsən formada danışsınlar. Sonra buyurur, İnnə şeytanə yənzəğu bəynəhum. Şeytan istəyir bunların arasında bir kin-küdürət yarada. Deməli, bəzən də insan danışanda fikir vermir, kiminsə qəlbinə toxunur və bunlar arasında həm
mali cəhətdən olur ki, iki mömin arasında bir problem yanır və bu problem dərinləşir. Bir də görsənən budur ki, insanlar danışığına da diqqət eləməlidir. O da mühüm məsələdir. Yəni Allah Teala deyir, yaxşı danışsınlar, sonra başqa bir ifadə şeytan istəyir ki, onlar arasında kin-küdurət yaratsın. Deməli, bu yaxşı danışmamağın nəticəsidir ki, şeytan deməli fürsət axtarır ki, insan dilindən, sözündən bir səhv çıxsın, dərhal onu böyütsün. Bəli. Aralarında kin-küdurət yaratsın. Başqa bir ayə də var. Bayaq elə o Fussilat surəsində oxuyanda o ayəni saxladım, əfsus. İstədim oxuyum, burası məzmun tamamlanırsa, vacib səcdə ayəsidir, gəlirdi deyə onu keçmədim. Və immə yənziğannəkə minəşşeytanə nəzğun fəstəidu billah. Dərhal deyir, görsən ki, şeytandan sonra hər hansı bir təhrik edici bir vəsvəsə gəldi, Allaha pənah apar. Mütləq. Burada həm də Fussilətdə sizin tilavət etdiyiniz ayələrin içərisində İdfa billati hiyə əhsən. İdfa billati hiyə əhsən. Fəizə beynəkə. Fəizəl-ləzi beynəkə və beynəhu ədəvatun kəənnəhu vəliyyun həmim. Çox təsirli bir deyir ki, bütün o pislikləri sənə qarşı kim pisliklər eləyirsə, onları yaxşılıqla dəf et. Bəli. Bir də görərsən ki, sənə qarşı düşmən olan çox mehriban, səmimi bir dosta çevrilib. Adi dostu yox, həmim. Həmim də istiqanlı. Allah Teala əvvəlində buyurur: "Və la təstəvil həsənətu və la səyyiə." Yaxşılıqla pislik bir deyil. Sən deyir, pisliyə qarşı da gələ yaxşılıqla davranasan ki, hətta Allah Teala yübəddirillahu səyyiətihim həsənət. Deməli, o qədər mühüm məsələdir ki, deyir, geri çəkil də, o pislik eləyirsə, sən eləmə. Sən yaxşılıq elə. Hər kəs öz xislətini göstərir də, həm də. Burada çox məsələlər var. Əli Ələsəmdən soruşdular, ola pislik eləyirsən, yaxşılıq eləyirsən, deyir, ola xasiyyətini əl çəkmir. Bəli, mən niyə xasiyyətini əl götürür? Hacızdan, burada bəzi ayələr var ki, insanın həyatında görürsən ki, elə bir ki, bu hadisələr cərəyan eləyib, ayəndə oxuyanda hiss edirsən ki, elə buymuş. Bəzən onu görürsən, məsələn, biri bir söz indi əsəbləşib, fikir olur falan, onun sözü toxunur qəlbə və şeytan indi bekar olanda başlayır sənə vəsvəsə eləmə. O sözü sənə niyə deyil, sən o layiq deyildin, görürsən sənə qarşı ehtiramsızlıq elə və böyüdür. Bu ayəni oxuyandan sonra mən həqiqətən deyirəm, belə təsir qoydu bu ayə ki, yaxşı danış, niyə yaxşı danışım? Şeytan da bu fürsətdən istifadə edir. Bu bir bayaq da belə bir məsələyə toxundunuz. Mən ona görə üzr istəyirəm, belə istəyirdim ayənin yerini tapım. Bəli, problem deyil. Surə Həşrdədir, hacı. Bəli. Həşrin yerində inşallah burada qarışdırmasaq yaxşıdır. Surə Əhqafdan mücadilədən sonra gəlir. Bəli, mücadilədən sonra. Mücadilədən sonra. Bəli. Belə deyə bilərik, daha icazə versəz. Bəli, buyurun. Siz də kömək elərsiniz mənə, inşallah. Biraz hazırlıqsız olanda belə olur. Adam bildiyi yerdə tapa bilmir. Bəli. Üzr istəyirəm. Səncə düzdür? Bəli. Mən iki ayəni istəyirdim qiyas eləyəm. Və la elə bir ki, möminlər özündən əvvəlki sabiq iman gətirənlər barəsində dua edir. Rabbənə əğfir lənə və li ixvaninə əlləzinə səbəqunə bil iman. Allah bizi və o qardaşlarımız ki, imanda bizdə öncə siqbət ediblər. Bizdən əvvəl iman gətiriblər. Bəli. Onları bağışla. Bağışla, dua edir. Sonra deyir, və la təcəl fi qulubinə ğilləl lilləzinə əmənu. İman gətirənlər üçün onların qəlbində bizə qarşı bir kin-küdurət saxlama. Bizim qəlbimizdə onlara qarşı deməli kin-küdurət qoyma. Bir dənə də Quranda ayə var, deyir, qiyamət günü, axı misal üçün belə deyək də, kim misal çəkim? Misal üçün hər hansı bir... Misal çəkmək olar, bəli. Bir mömin qardaşdır, görsən... Misal çək. İndi ikimiz də Allah qismət eləmiş, Allah qismət eləsin hamımıza. Gedmişik behişdə, orada Allah Teala buyurur ki, onlar üzbəyiz oturarlar da. Ayə necə idi ərəbcəsi? Mutaqabilin. Əvvəli yadından çıxdı. Aləl-əraiki muttəkiun. Möminlər bir-birindən üzbəyiz oturarlar. Orada behişdə belə bir mövzu var. Orada bir dənə söz deyir Allah Teala. İndi belə deyək də, birdən fırranda, hərranda o yadıma düşür,
falan qardaş məsəl üçün mənə falan şey eləyib. Narahatçılıq yaranır. Allah Teala buyurur ki: "Və nəza'na ma fi qulubihim min ghillin." Biz birinci o nə ki dünyada xoşagəlməz hadisələr baş, hamısını yadlarından çıxardarıq bunların, bütün kin-küdürəti götürərik ki, onlar rahat olsunlar orada. Yadıma düşməsin ki, birdən məsələn bu dünyada mən falan şey eləmişdik. Mən təfsirlərdən birində gördüm, çox xoşuma gəldi. Deyir ki, İnsan bunu kin-küdərəti harda hiss edəcək ki, onun qəlbində yoxdur, behişdə. Deyir, istəyirsən dünya sənin üçün behişt olsun. Deyir, kin-küdərəti Allahdan dua elə ki, mənə qəlbimdən götürsün. Alə sururi mutaqabilin. Deyir, bu ayə onu göstərir ki, biz qiyamətdən qabaq Allah bizim qəlbimizdən çıxartmamışdan o kin-küdürəti, möminə qarşı olan kin-küdürəti, narahatçılığı götürməmişdən qabaq sən dua elə ki, Allah dünyada onu səndən dəf eləsin ki, sən möminlərə qarşı xoş rəftar olasan. Bir o ayə, bir də bu ayə. Bu həqiqətən ciddi bir mövzudur ki, Allah deyir, duanda da bunu deyir, danışığında da diqqət elə. Mali məsələ ki, bir tərəf doğruda Hacı. Hacı, çox sağ olun, çox gözəl nöqtələrə toxundunuz. Mən bir məsələyə toxunmaq istədim. Nəyə görə Həzrəti Əmirül-Müminin əleyhissalam buyurur ki, iki nəfərin arasını barışdırmaq bütün namaz və oruclardan üstündür. Bu ciddi bir sözdür də. Yəni, biz adətən dini işlər deyəndə, din deyəndə birinci məsələn namaz, oruc bəli. Təbii ki, bu heç də o demək deyil ki, namaz, yəni bütün bu əməllər namazdan üstündür. Yox, namaz Allahın zikridir və hər bir əməllə, yəni dində birinci ilə namaz gəlir. Hər bir əməldən üstündür. Amma burada söhbət mahiyyətə varmaqdan gedir. Yəni, məsələn, namazın mahiyyəti nədir? Namazın mahiyyəti məsələn, qəlbdə kin-küdrətinin olmamasıdır. Birinci mahiyyəti budur. Namaz gəlir, insanı pak eləyir. Oruc nə üçündür? Oruc insanı paklaşdırır. Birinci, məsələn, insanlara qarşı gərək sənin məhəbbətin olsun, sevgin olsun, kin-küdrət olmasın. Kin-küdrət ki oldu, deməli, orucun mahiyyəti nə olur? İtir. Namazın mahiyyəti itmiş olur. Beləliklə, namaz özü pozulur. Oruc özü pozulur mənəvi baxımdan. Ona görə bunu barışdırmaq, yəni iki nəfərin arasını barışdırmaq, ümumiyyətlə aranı düzəltmək, həm də o deməkdir ki, qəlblərin paklaşması üçün müəyyən bir zəminə yaratmaqdır. Və onda orucun mənası da geri qayıdır, namazın mənası da geri qayıdır. Həzrəti Əmirül-Müminin əleyhissalam ona görə buyurur ki, mən Peyğəmbərdən eşitdim ki, aranı düzəltmək, iki nəfərin arasını düzəltmək bütün oruc və namazlardan üstündür. Həzrəti Peyğəmbərin belə bir hədisi də var. Buyurur ki, Cəalən nəbiyyü əcrəl muslih beynən nasi kə əcrəl mücahidi ində nas. Deyir ki, Həzrəti Peyğəmbər burada savabları bərabərləşdirdi, əcrləri bərabərləşdirdi. Dedi ki, insanlar arasında islahat yaratan, onların arasını düzəldən insanın savabı Allah yolunda cihad edənin savabı qədərdir. Yəni, Allah yolunda cihad etmək, bütün Allah işlərinə, Allah dininə yol açmaq deməkdir. Bəli. Yəni, bütün dinin qanunları, dinin dəyərləri, hamısı əslində cihada bağlıdır. Cihad fərq etməz, istər mədəni cihad olsun, istərsə də o silahla olunan cihad olsun. Hər ikisi buna xidmət edir ki, Allahın dəyərləri, Peyğəmbərlərin gətirdiyi dəyərlər cəmiyyətdə oturuşsun. Deyir ki, kim iki nəfərin arasını düzəltsə, Allah yolunda cihad edənin savabı ona verilir. Deməli, bu məsələ çox önəmli bir məsələdir. Yenə də Həzrəti Peyğəmbərdən digər bir hədis var. Buyurur ki, Ələ uxbirukum bi əfdalə min dərəcəti siyami və salati və sədəqa. Deyir, sizə xəbər verimmi? O əməl ki, orucun, namazın və sədəqənin dərəcəsindən daha üstündür. Sizə xəbər verim. Dedilər ki, bəli, ya Rasulallah, xəbər ver. Buyurur ki, İslahu zatil beyn. Bu, iki nəfərin arasını düzəltməkdir ki,
həm orucun, həm namazın, həm də sədəqənin, yəni yardım etmək Allah yolunda, Allah bəndələrinə yardım etməyin dərəcəsindən daha üstündür. فَاِنَّ فَسَادَ ذَاتِ الْبَيْنِ هِيَ الْحَالِقَةِ Çünki insanlar arasında ixtilaf, fəsadın olması o məhv edir hər bir şeyi. Bütün dəyərləri alt-üst eləyir, məhv eləyir. Bütün dəyərləri aradan aparır. Deməli, həm cəmiyyətin bir-birinə bağlı olması, vəhdətin olması, onlar arasında mehribanlığın olması üçün bu barışdırmaq və qəlblərdən kin qüdrəti aradan aparmaq çox vacib bir amildir, ünsürdür. Məhz bunun sayəsində namaz, oruc, digər məsələn sədəqə və digər dəyərlər öz həqiqi mənasını tapa bilər. O yerlərdə ki, ixtilaf var, orada deməli namaz əsli ümumiyyətlə öz həqiqi mənasını itirib. Çünki namaz nədir? Namaz həm də vəhdətdir. Bizim cəmaat namazı vəhdətin ən bariz simvoludur. Həc, məsələn, həc vəhdətin simvoludur. Amma o cəmiyyətdə ki, parçalanma var, o cəmiyyətdə ki, kin-küdurət var, düşmənçilik var, deməli, bunlar öz mahiyyətini itirib, dəyərlər öz mahiyyətini itirib. Və çox vacib bir məsələdir. Həm Əmirül-Müminin sonuncu vəsiyyətnaməsində məhz bu mənalara toxunub və bu mənaları əhatə etmişdir. Hacı, təşəkkür edirik. Çox dəyərli vaxtınızı ayırsın. Həm gözəl qiraətə görə, həm gözəl fikirlər, səsləndirdiyiniz fikirlərə görə təşəkkür edirəm. Allah Teala inşallah bizim qəlblərimizdə bir-birimizə qarşı mehr-u məhəbbət qərar versin. Allah Teala bütün xalqımızı bir-birinə mehriban qərar versin. Bütün müsəlmanları bir-birinə mehriban qərar versin və bütün insanları, bütün bəşəriyyəti bir-birinə mehriban qərar versin. Oruç tutanın dünya görüşü bundan ibarətdir ki, Allahumma ədxil ala əhlil quburi surur duasını oxuyuruq hər gün. Ramazan duasıdır. Orada deyir ki, bütün insanların problemlərini həll et də, bütün acıları doyuzdur, bütün yəni işlərində fəsad olanların işlərini islah et, bütün əsirləri qaytar, bütün o zindanda olanları azad et, bütün. Orada fərq qoymuruq. Bu müsəlmandır ya bu qeyri-müsəlmandır. Bu dua əslində müsəlman dünya görüşünün bir tablosudur. Yəni onu göstərir ki, müsəlman belə bu fikirdədir ki, bütün dünya üçün mən xeyir istəyirəm. Və biz də bütün dünya üçün vəhdət istəyirik, birlik istəyirik, mehribançılıq istəyirik. Allah Teala inşallah bizi İmam Zaman əleyhissalamın zuhuru ilə bu məqsədlərimizə çatdırsın. Amin inşallah. Və selamu aleykum və rəhmətullah.